Zəbiday, gəl ay Zəbiday, gəl. Day qar elə, qar yolu elə tutub ki, day bundan artıq gedəmirik. Ehtiyatla dur. Şin naləti də, əlinlə tutma, ağzınla tut. Gəl, gəl, əsas odur. Aqsaqqal, bir vəsf eləyə bir bəndlə batabatı. Batabatın gözəlliyini rəhmətli İslam Səfərli Aridür qələmi olur. Allah rəhmət eləsin. Xoş Xoş görünür Salvartının baharı. Bir səmtədir bulaqların axarı. Pisənəkdən at sarıdır yuxarı. Yalmanına yata yata gəlmişəm. Mərcan gözlü, batabata gəlmişəm. Batabat, yurdumuzun dilbər cüşələrindən biri. İlim bütün fəsində bura gözəldir. Bax, indi görürsünüz, hər yer bayaz qara burnum. Yayda qonaq görməz, qonaq görməz dağımız var burada. Onun yayda çiyinlər də qar yüklürür. O da əliyirin açmana istilik. Amma batabat dağların çiyinləri qar yüklürür. Yəni, bura dünyanın bütün turistləri gəlir. Ən gözəl yerdir. Kişi də alətini şişirtdi. Nəzər alın ki, 86 yaşı var. Bu yaşda o nəfəsi vermək bir istan ödəməkdir. Qızışdı. Üşüməlim. Gəlin, biraz belə-belə keçəyəm ki, arxa tərəfimizdə o gözəl mənzərlər yerləşsin. Qoy, mən qısa bir giriş eləyim ki, mən verilişin başlığında salamlaşanda... Bir kəmə deyim. Çal. Üşüməlim, bu Cəbə Əhmədov ki var. Özü dünyanın əşra salonlarında konsert verib, amma razı budur ki, bu adam Parisdə dünya festivalı keçiriləndə, Parisdə dünya... Bunun cəmaatın xaricindən çıxadılar Eiffel qülləsinə Azərbaycanın nadir sənət əsərini orada nümayiş yerdən alqışlayırmışlar. Eiffel qülləsinə çıxdı. Eiffel qülləsinə çalırmış. Neçənci ildə? Yerdən. 80-ci ildə. 80-ci ildə. Oy maşallah. Yo, halal olsun. Qoy mən balaca bir giriş eləyim. Cəbiday. Ondan sonra nə tər lazımdır ifa eləyəcəyik. Əziz izləyənlər, salamlaşmada sizə dedim ha ki, dostlarımız dedi ki, qardaş, qar görmək istəyirsənsə, qışın əsl üzünü, əsl ləzzətini, gözəlliyini görmək istəyirsənsə, batabata qalx. Onsuz da Naxçıvana gələndə hamı dostlar deyir ki, batabata gedəsiz, batabata gedəsiz. Alın, bu da sizə batabat. Sadəcə qar hər tərəfə örpəyə bürüyüb və çən də yavaş-yavaş günortadan sonra olduğu üçün aləmi basır. Çən olanda da görüntü biraz məhdudlaşır, amma bu qədərə gücümüz çatır, sağ olsun dostlarımız sayəsində bura qədər gələ bildik. Soyuq bulağa tərəf gedə bilmirik, zor bulaq, soyuq bulaq nə idi? Zor bulağa tərəf gedə bilmirik, çünki yollar qarla örtülüdür. Üzən ada da var ki, Batabat gölünün içərisindədir ada, müəyyən müddətdən bir öz yerini dəyişir, unikal bir təbiət möcüzəsidir, sadəcə yenə deyirəm. Özdə Qafqazda yecan, Qafqaz regionunda yecanə adada süzür. Və mən dedim ki, indi görə bilməyəcək üzən adanı, nə dediyiz? Qar bağlayıb, o da dincəlir, qış yurusuna gedir, üzən ada da qış yurusundadır. Çünki, yaxşı. Bəli. Qaşlar əmini yanımızda ona görə gətirmişik ki, təbiət elmləri ilə məşğul olan dəyərli ziyalımızdır, alimimizdir. Deməli, Şahbuzdandır, Çolanın kəndindəndir. Yox, Şahbuzun Keçili kəndindən. Keçili kəndindən, onun Çolandan Cəbidayımızdır. Bəli. Lap yaxşı. Qaşlar əmi, adımızın mənasını birinci deyincə. Adımızın atam müharibəyə gedəndə, ikinci cavan müharibəsində. Üç günlük əccəbalov şoğamışam, nə yaraşı olacaq, heç bir şey. Bir dənə qaşları var imiş, hə? Çantasını belinə bağlayıb, eyvandan çıxanda, deyək bu uşağın qaşlarına baxın, hə? Mənim adımın tarixi o dövrdəndir. Vav, dostlar, görürsünüz. Gözəl, Allah var eləsin, Allah ömür versin. Neçə yaşınız var, onu da deyin. 73 yaşa keçmişəm. 73 yaşa keçmişiz və ömrünüz də təbiəti tədqiq eləməklə keçib. Batabat haqqında, buranın unikal təbiəti, təbiət imkanları, turizm imkanları haqqında qısa bizə məlumat verin. Soyuq bizi basmamış, sonra yolumuza davam edin. Dünyanın 100 mərtəbəli binalarımı təmənnasız verələr, mən Şahbuz dağlarına çıxmaram. Bura mənim doğulduğum torpaqdır. Ana yurdumuzun dilbər cüşələrindən biridir. Təbiət batabata bir gözəllik verib. 200-ə yaxın nadir dərman bitkilərinin yatağı Avropa, Asiyada batabat. Mən bunun sərgisini çıxardım, Moskvada göstərmişəm 5 ildə. Azərbaycanda, Bakıda dəfələrlə, Naxçıvanda dəfələrlə 2 milyondan çox tamaşaçı bax bu sərgilərə. Bu batabatın gözəlliyidir. Bu batabatın sərvətidir. İlin bütün fəslində bura turistlər gəlir, yüzü müəllim. Dünyanın o yerindən olmuş ki, bura turistlər gəlir. Niyə? Təmiz hava burada. Bilir buraların saf suyu burada.
Əlvanla ləhli quşların başdan beynindən yorğunluğu çıxardan nəğməsi buradadır. Ona görə də bura İslam səfərinə yazır. Deyir ki, mən İslamım, öz səsimi quşların nəğməsinə qata-qata gəlmişəm, mərcan gözlü, bata-bata gəlmişəm. Allah var eləsin, gözəl. Üşüdün yavaş-yavaş, Cəbi baba. Sən bu dağların övladısan, soyuq sənə təsir eləməz. Biraz da doldur. Sən məlçə olar, məlçə etsin. Filə getsin o. Niye şener gücüm çatır? Ver biz dolduraq da onda. Ver biz dolduraq da. Ya Allah'ım. Sümüye düşen bir şey feyle. Bata bata karın üstünde çoynamadın ha. Sadəsi budur, əziz yəni. Yo, maşallah, Xəlil qardaşımız da yaxşı oynayır. Deməli, bu tulum musiqi aləti şortlantların yəqin ki, görüntülərdə görmüsünüz. Vəziyyət yaxşıdır. Tulum aləti yəqin ki görmüsünüz, şotlandların musiqi alətləri var, ona oxşuyur. Şotlandiyada ifa edirlər, onların milli musiqi aləti. Bu özümüzünküdür və Azərbaycanda bunun tədqiqi ilə, düzəldilməsi ilə, ifası ilə məşğul olan tək kişisizsiz. Biraz da tulumdan bizə danışın, bunun özəlliyindən, səsinin gücündən, ciltisindən, məndən bu qədər. Tulum köhnə musiqidir. Musiqi alətidir. Mənim eşitdiyimə, yaşım da çoxdur, mənim eşitdiyimə Dədə Qorqud nişanasıdır bu. Ona görə də bu həmi səs zadı şirindir. Nə zurna səsi verir, nə balaman səsi verir, heç bir, nə klarnet səsi verir. Bu alət bir elə alət ki, bunun səsi insan üçünə çox xoş gəlir. Hüsnü Məlman da bu alətin səsinin mikrofona, gücləndiricə, elektron alətlərinə ehtiyacı yoxdur. Deyirsə ki, mikrofonu qəlindən yerə. Minillik təbii səsi ilə gəlir. Buna elektron gücləndirinə ehtiyacı yoxdur. Biraz özündür. Ona görə də mən bunu hazırlamışam. İndi belə özüm əlimdə olan şeydir. Bunu görsədir də hər bir şey öz instrumentini özün göz qabağındadır. Hə, özüm bu dərisi nə dərisidir? Çəpiş dərisidir. Çəpiş. Bildiyimə görə dişi çəpiş olmalıdır. Dişi çəpiş olmalıdır. Niyə dişi çəpiş olmalıdır? Erkək çəpicin ortasında deşiyi olur ona görə. Göbək hissəsi. Və bunda hər tərəfi bütöv olmalıdır, dəliyi olmalıdır. Bütöv olmalıdır, hə. Bütöv olmalıdır. Lap yaxşı, hə. Deyirəm ki, soyuqdur. Sizi çox saxlamayaq. Sağ olun, bizlə bura qədər qalxdınız. Hüsnü müəllim, mən bu yol dedi də verişimizə. Yolçu verişimizin bütün Xəzər tamaşaçılarının, bu verilişə baxanların hamısını bu allı güllü batabatın, qış vaxtında, qışın çilləsində, bu boranlı havadan, bu təmiz dağ havasından salamlayıram. Həm də onu da deyək ki, Avropa Asiyanın ən qiymətli rəsadxanalarından birini gedib baxacaq. Elə onu demək istəyirəm. Rəsadxana da burada yerləşir. 74-cü ildə dünyanın 62 ölkəsinin ən coşkanlı alimləri səma cisimlərini müşahidə eləmək üçün bura qonaq çağırıblar. Və yeri gəlmişkən onu deyim ki, bunun ardınca Batabatdakı məşhur astrofizika rəsadxanasını ziyarət eləməyə gedəcəyik. İndi görək alətlərin qurğularının imkanları qış vaxtıdır, soyuqdur, bilmirəm imkan verəcək bizə ki, nəyisi seyr edə bilək ya yox. Ən azından rəsadxananı tanış olmaq və gərəkən bilgiləri almaq üçün yavaş-yavaş üzü o tərəfə doğru hərəkət eləyək. Maşında siz gözləyin, görəm cavanlar qar oynamağa meyillidir. Biraz biz qar topu oynayaq, sonra yolumuza davam eləyəcəyik. Gəl, gəl, gəl Cəbi baba.
vallahi. Ha, siz de gəlin. Bəs bir yerdə gəlmişik bu boyda yola. Əlimi versən, bir anda düşürdüm. Deyəsən yavaş-yavaş qarlayır ha. Necə? Üşümənim. Yolda mənə dedin. Dedin sizdə min qazanın damazlığı var. Hə, min qazanın damazlığı bilirsən nədir? Nədir? Çox bilmiş. Az bilirsən təmiz. Hər kəs burdadır. Az bilirsən təmiz bilirsən. Allah can sağlığı versin. Şümalım, həm də arxa tərəfdə mümkün olsa ona göstərə bilək. Həm də Batabatın sərvətləri təkcə bu dünyavi elmi xidmət edən astrofizika rəsasxanası deyil. O qədər buranın gözəlliklə var ki, ölkəmizin ən görkəmli elm mədəniyyət xadimləri də Naxçıvana yolu düşənlər dövlət xadimlərinə qədər Batabatı ziyarət eləməmiş getmirlər. Bizə də qismət oldu, hə? Qismət oldu, bəli. Yolçu proqramına da qismət oldu ki, bu çoğunu, boranı, bu dadlı gündə burada görüşdük. Xoş gəlmişsiniz. Sırada xoş günümüzə gələk. Ölkəmizdə iki böyük astrofizika rəsadxanasından biri olan Batabat rəsadxanası ilə tanışdıq var. Ay, salam əleyküm. Xoş gördük. Nətərsiz, xoş günümüzə gələk. Həmişə buralarda. Sağ olun. Vay maşallah, güllük gülistanlıqdır ki buralar. Bu qarın soyuğun altındakı bu gülləri yetişdirə bilmişsiniz. Sağ olun. Maşallah, bizim təmiz havada bundan da yuxarı qalxır hələ güllərimiz. Hamısı laf gözəl gözəl. Hər sortdə gülümüz var. Həmişə güllü olasınız. Sağ olun, ömrünüz olsun. Həmişə güllü olasınız. Çox sağ olun. Sağ olun, var olun. Hoş gəlmişsiniz. Bələdçiliyi bizə kimi eləyəcək rəsadxana ilə tanışdırdı. Həsən müəllim. Bəli. Nə işləyirsiniz? Xoş gəlmisiniz, elm işçiyəm. Elm işçi. Bəli. Lap yaxşı. Biz baxa biləcəyik də, yəni insanlar tanış ola biləcəyik. Nə lazımsa. Ya Allah, buyurun. Buyur. Siz gedirsiniz, arxanızdan gəlin. Deməli, astronomiyanın əsas cihazı olan teleskopdur bu gördüyünüz kimi. Yavaş-yavaş gəlin. Astronomiyanın əsas cihazı olan teleskopdur bu cihaz. Gördüyünüz kimi, deməli, iki üfüqü, yəni bir-birinə perpendikular ox üzərində hərəkət olunur. Müşahidə adətən gecə aparılır. Yəni, yerləşsin. Gündüz bu teleskopda... Demək onda bu vaxtı baxamayacaq. Bu vaxtı heç müşahidə eləmək olmaz. Çənlidir, bəli, havada dumanlıdır, duman olanda çən olanda heç nə müşahidə eləmək olmur. Ancaq gecə planetləri... Kefdəsiz, hər axşam baxırsınız, o birisi planetlərdə. Sizə də göstərəcəm. Sizə də göstərəcəm. Yəni, kamera ilə qeyd alınıb, aşağıda kompüterdə ayın bir hissəsini göstərəcəm, bir fazasını. Daha çox nəyi tədqiq eləyirsiniz? Əsas burada planetlərdir. Çünki bilirsiniz, teleskopun gücü əsas onun güzgüsünün diametrindəndir. Bunun güzgüsünün diametri 60 cm-dir. Ara qədər görə bilirsiniz. Yəni, görə bilirsiniz deyəndə bu binok deyir və yaxud da ki, hansısa bir snapper binok deyir. Bu, göy cismlərini müşahidə eləmək üçündür. Ulduzu müşahidə edirsən, ulduz nöqtə mənbədir. Nə qədər güclü teleskop olur olsun, ancaq o nöqtə kimi görünəcək. Siz onların nəyin müşahidə edirsiniz oradan, ondan danışın. Deməli, planetləri müşahidə edirik, planetlərin yəni şəkli çəkilir, aydı, yerləşmələr, ancaq ulduzlar müşahidə apıranda, indi aparatlarımız var, onlar qoşulacaqdır, hal-hazırda iş gedir, deməli, spektri alınır. Yəni ulduzların spektri bilirsiniz nə? Ulduzun tərkibindən o məlumat verir bizə. Tərkibində hansı elementlər var, temperatura hansıdır, bax bunlar. Fikrim çatdı. Bizə ən yaxın olan planetlərdən, Yupiterdən, Marsdan. Marsdan, yəni onlar hara qədər görə bilirsiz? Kifa, indi mən sizə göstərəcəm aşağıda. Yəni bunu dillə desəm sizə şəkillər də var göstərəcəm, çatmayacaq da əsas o. Hələ demək bizim qoşduğumuz aparatla bir ay müşahidə eləmişik. Gördüyünüz kimi aparatda ancaq çəkdiyim şəkildən bir qismini ay çəkmişik, necə çəkir, yəni onu göstərəcəm, o da çəkəsə, hərəkətin videosu canlı olaraq göstərəcəm sizə. Hə, qalan planetlərdə çəkəndə hava açıq olanda gəlin, hansı planetsiz, indi baxır planetlərin o, bilirsiniz, həmişə hamısı görünmür. İndi altda proqramda göstərəcəm sizə, məsələn, bugün görə bilərsiniz Yupiter, ən böyük planet. Yəni ən yaxın məsafədən keçəndə görə bilirsiniz. Ən yaxın məsafədən yox, görmə. Yəni o bir siz afelli var, perihelli var planetin günəş ətrafında hərəkət zamanı. Biz başa düşəcəyik, biləcəyik. Afelli ən uzaqdır, perihelli ən yaxın məsafədir. O Mars qarşıdurma zamanı yerinə olanda yaxın olur. Yəni başqa planetlərdə belə deyək də, Lordil də sizə desəm, Yupiteri elə bir fındıq qədər ölçüdə görəcəksiniz. Yəni onun üzərindəki o buludları seyr edə bilərsiniz. Ancaq Mars qırmızı planet deyirik, qütblərdə burada durur. Mars video qeydə almışsınız da, yəni onu görə biləcəyik. Onda yaxşı, burada çox vaxt itirməyək ki, də görək qardaşlarımızın çəkdiyi görüntülərdə fındıq boyda da olsa o planeti görək də. Cəbi dayı. Aycan. Maraqlı gəldi, hə? Hə. Evimizin içindədir. Gəlib heç bir dəfə baxmamısınız.
Buradan gözəl yer tapa bilərsən. Yox, mən başqa şey deyirəm. Deyirəm, indiyə kimi gəlməmişsiniz bura elə. Mən niyə gəlməmişim? Gəlmişim, çox gəlmişim. Gəlmişim, amma sənin kimi gəzməmişim də. Eləmi? İndi səndən yaxşı gəzmişim, hər şeyi gördüm. Gəlmişəm qapıdan, bir içərdən uşaqlarla görüşmüşəm, getmişəm. Amma indi... Marağında olmayıb ki, ayı mənə görsəliyin. İndi hər şey... Mənə biraz ondan danış. Aydan danış yəni. Nədən danışım? Yusuf müəllim, mən aldığım məlumata görə Sankt-Peterburqdakı Pulkovo Astrofizika rəsadxanasından bura gələn alimlər, qonaqlar burada səmanın müşahidə edilməsinə baxandan sonra etiraf ediblər ki, Batabatdakı Astrofizika rəsadxanasının imkanları oradakından güclüdür. Lap yaxşı, imkanımız həmişə geniş olsun. Aç qardaşı, aç görək hansı video görüntü var bizə görsünüz. Biri var, ayı evdə özün baxırsan altdan yuxarı. Bir də var, bax, yaxınlaşdıranda bu qədər olur, hə? Aha, deməli, ay 12 dekabrda çəkdə. Bax, bu gördüyünüz kraterlərdir. Kraterlərdir, izah edək insanlara. Deməli, kraterlər dediyimiz kimi, yerin qalxanı 10-10 qatdır. Ancaq, ayda o qat yoxdur. Deməli, asteroid metroid, gələn asteroid metroidin yaratdığı düşür 10 saatində. Çox böyük sürətlə, ayısı orada açdığı dəlikdir. Bax, bunlar hamısı kraterlərdir. Yəni, ən yaxın bu qədər izləyə bilirsiniz. Ən yaxın bu qədər izləyə bilirik. Yəni, görürsünüz videodan titrəşib, canlı. Bir də bildirik, başqa mənim üçün maraqlı olunudur ki, rəsədxanada əldə elədiyiniz o informasiyaları, məlumatları sonra hansı qurumlara göndərirsiniz və nə məqsədlə istifadə olunur? Deməli, apardığımız müşahidələri biz məqalə, elmi işlər məqalə şəklində yazırıq. Məqalələr, məsələn, beynəlxalq jurnallarda. Mənim özüm məqaləsi Çində çıxıb elə biri. Aha. Sonra Bakı Dövlət Universitetinin xəbərlər proqramı, sonra Şamaxı Astrofizika İnstitutunun jurnalında çıxır və s. Türkiyədə çıxan olur. Yəni, bu bizim müşahidə elədiyimiz məlumatları biz nəzəri şəkildə qururuq, yəni müşahidə əsasında məqaləni qurub. Məsələn, xarici ölkələrdə və yaxud da Azərbaycanda Naxçıvan Elmi Akademiyası, yəni Azərbaycan Milli Elmi Akademiyası Naxçıvan bölməsinin xəbərlər jurnalında da çıxır. Sən Batabat Astrofizika Rəsadxanasını dünyada tanıtmalısın. Necə tanımalıdır? Bugün, hə, filankəs o filankəs elmi işlədir, bu məqaləsi çıxdı Çində. Haradır? Observatoriya altdan yazılır. Naxçıvan bölməsi, Elmi Akademiyası Naxçıvan bölməsi Batabat Astrofizika Rəsadxanası. Amma ümumiyyətlə, səma cisimlərinin vəziyyətini, o dəyişkənliyi də təbii ki, bu təcrübədən yola çıxaraq dəyərləndirirsiniz. Əlbəttə, əlbəttə, hamısı. Allah dünyamızı qorusun. Sağ olsun. Sağ olun. Bu kəndin yetirməsi, Pisənə kəndin yetirməsi. Əl-Öhsət müəllim, Dadaşov. Təsəvvür edin, kənd məktəbinin müəllimidir, fizika riyaziyyat müəllimidir. Nə qədər bu sahaya böyük maraq göstəribsə, bu sahədə uğurlanaraq müdafiə elədi, elmlər namizədi adında aldı. Kənd məktəbinin müəllimidir. Yəni, elmlə o qədər sıx əlaqəlidir, o qədər ünsiyyətlidir ki, bura beynəlxalq tədbirlər də keçirilir. Mən məlumatlıyam, məlumatlı olduğuma görə deyirəm. Allah maşallah, o qədər şey bilirsiniz ki, elmlə nədən danışırıq, ona aid bir nəfaq gətirirsiniz. Yurdumuzu tərənnüm etməliyik də bəs. Var olun, həqiqətən var olun. Biz də elə yurdumuzu tərənnüm eləmək üçün çalışmışıq. Sizləri insanlarla tanış eləməyin özü. Qaşdar müəllimin bayaq sözünə qüvvət, düzdür. Batabat Astrofizika Rəsadxanasının mühit yeri, relyef elə bir relyef deyirək ki, Şamaxıdın da üstündür. Nəyə görə? Deməli, rəsadxananın qurulması üçün üç əsas prinsip mövcud olmalıdır. Birinci, havanın təmizliyi, üfüqün kifayət qədər alçaq olması, kifayət qədər külək səhv. Və bunların üçündən ikisi burada Batabatda cəmləşib. Düzdür, bir də üfüq hündürdü biraz. Havanın təmizliyi əsas amildir, küləksiz hava. Küləyin kifayət qədər az olmaz. Bax, bu şəraitə görə, ona görə Batabat Astrofizika Rəsadxanasının bu yeri, relyefi, demək olar ki, dünyada bir çox rəsadxanadan çox-çox üstündür. Aydındır, var o. Yola davam. Biz YOT-un proqramının əməkdaşlarını da burada alqışlayırıq, təbrik edirik. Bir yavun demişsiniz. Hə, bir də ki, bu verilişə baxanları da burdan alqışlayır. Can sağlığı arzuluyoruz bizə. Qabaqda Noruz bayramı gəlir. Hamısı bu Noruz bayramı rəsmətlə uca dağların zirvəsindən təbrik edirik, can sağlığı arzuluyoruz. Allah var eləsin. Təbii ki, ayrılanda ümumi olaraq salamlaşacağıq, amma bunda yer var idi. İnşallah, buyurun, yola davam. Belə, əziz izləyənlər, siz bu verilişi mart ayında baharın girişinə az qalmış izləsəz də, hazırda Naxçıvanda, Şahbuz rayonunda, Batabatda, dağın nətər deyərlər kəlləsində tam bir qış havası var. Qar özü də axşam düşdükcə güclənir, tıqlı-tıqlı yağır, adamın üzünə iynə kimi batır, Cəbi dayı. Allah sizlərdən razı olsun ki, var olun ki, bu səyahətimizdə bizə bələdçilik yollaşdıq elədiniz. Öz istiliyinizlə, istiqanlığınızla bu qarın soyuqluğunu unutturmuş oldunuz. Buna görə hamınıza təşəkkür edirəm.
Bu sağollaşmamızla elə Naxçıvan səyahətimizi də nöqtələmiş oluruq əziz izləyənlər. Bir daha səfərimizin təşkil olunmasına görə Naxçıvan Muxtar Respublikası Ali Məclisinə, Muxtar Respublikanın Bakıdakı daimi nümayəndəliyinə eyni zamanda Naxçıvan Dövlət Televiziya və Radio Verilişləri Komitəsinə və ən əsası yanımızda olan, qayğımıza qalan, əziyyətimizi çəkən hər bir sadə Naxçıvanlıya təşəkkürümüzü bildiririk. Gələn həftə Azərbaycanın başqa yerində, başqa məkanda, başqa diyarda, eldə, obada, evdə, ailədə insanların arasında görüşmək diləyi ilə salamat qalın.